Bir gözün mənə idim, bir gözünü sən. Niyə? Niyə narazıya bu tərəzidən? Sən çeşmə qurudan, mən ağac kəsən. Bir günah sənindir, bir günah mənim. Bu südə su qatıb hərə bir qaşıq, arını şəkərə dadandırmışıq. Bazarın yağış hor, balı qarışıq. O mətah sənindir, bu mətah mənim. Söz sözə gələndə sən nəfsi qıran, mən dünya malına göz yumub duran. Amma ayrılıqda daşı da yaran, bir tamah sənindir, bir tamah mənim. Görürük bu silah vurmur hədəfə, vurmur. Ha atırıq mininci dəfə, əlimiz dolaşıb düşüb kələfə, bu əl gah sənindir, bu əl gah mənim. Qoyma yalanımız qalxsın ayağa. Hay deyirik, haya gəlmirik qağa, sözü güləşdirib əhdi danmağa, bir vallah sənindir. Bir vallah mənim. Yamanca ustayıq hər ehtiyatda. Dostluq şirnisi də dilimiz altda, amma yaman günə əlimiz altda, bir silah sənindir. Bir silah mənim. Ömür təsəllidir, ümid sabahdır. İndi öz xeyrinə çoxu agahdır, hərə dolanışa bir cür nicahdır. Bir nicah sənindir, bir nicah mənim. Orada bulanıq su hopur torpağa, burada üzə çıxıb dönür bulağa. Hələ ki vaxtımız var durulmağa. Bir sabah sənindir, bir sabah, bir sabah mənim.